Salam əziz dostlar. Bugün 28 aprel. Gözəl bir aprel səhəri. Hər gün yenilənən güllərimi çəkmək istəyirəm. Çünki bir də görsəm bugündən sabaha artıq başqa bir şey. Nimfeyalarımın mövsümə ilk çiçəkləri. Xarı bülbül də üstündə bir xeyli dururmuş. Bir aya yaxındır. Mənim klonumdur, sevimli klonum. Muskarilərin sonuncuları. Sürətli çəkməyə çalışacağım. Çünki uzun olur. Rasminlər artıq çubuşniklər açmağa başlayıblar. Burada da mənim gözəllərim artır, böyüyür. İsteri artık bizde tökülür. Çünkü canıb isti. Bu magnoliyada hostalar maraqlı sortlar hələ indi cücərir. O da June. İlbizler yiyebilir. Yarpağlar. Bu salviyadır. Səhv etmirəm sən. Burada maraqlı işler çoxdur. Bu ağ yasəmən aldığım. Rəngi ağışdır demək olar. Amma ağ yasəmən deyil. Rəsmin burada da belə gözəlliyi yaradıb. Sərflər göyə dirənib. Bu Kalena Lucidumdur bu. Jasmine Star. Zvezda Chaty. Bu mənim magoniyamdır. Günəşdən qorumaq üçün. Hələ yeni əkmişəm. Burada Kamnelomka var. Avutilon çiçəkli. Sekas. Çok sevdiğim bir şey adımda. Juncus. Nefrolepis. Limonik. Paris. Neyse bir hamısının adını saysam. Bak çok gidecek. Böyle ümumi görünüşle. Esasen de çiçeklileri çekmek istedim. Bu Ginkgo biloba'dır. Bu benim 2 yıldır çiçeğin gözlediğim sarmaşık kızılgüldür. Çox maraqlı forması var çiçəyinin. Görək inşallah. Bu Eddie Mitchell'dir. Barvinok'un ən xoş vaxtlarıdır. Yayın istisindən əziyyət çəkirəmiş. Ümumi mənzərəni götürsək. Belə bir şeylər. Məndən yaxşı operator çıxmaz. Yaxşı bağban çıxsa da nəzərə alın. Keriya su sistemini hələ çəkib bitirə bilməmişik. Uşaqlar ləngiş deyirlər. İldə bir dəfə olan gözəlliyidir bu. Yolkanın, xvoynuların ümumiyyətlə yeni cücərtiləri çox maraqlı bir görünüş verir. Çox gözəl. Böyüyüblər mənim balalarım. Filigyan orada. Ha, bu bizim metelnikimizdir. Metelnik Prutia Vidney. Oksalista yer tut. Aa, burada kaşık. Bak filigyan. Ve sevimli piyonlar. Ha, bu Lilia Candidum. Bu benim zoğallarımdır, 2 adet. Görək bu il özləri necə göstərəcəklər. Piyonlar yavaş-yavaş açmağa başlayır şəkərlər. Lilyalarla
karışık etmişim bunları ama bir sıradadılar. Lilyaların bazıları burada. Bu da Çili Araucariası. Tikanlı vəhşi. Burada da kızıl gülleri gözləyirəm. Portakal, Oriental Express, Hyde Park, Bukavu. Ha, bu benim brownum. Sevimli brownum. Bu alliumun bir növüdür ya, Xia'dır bilmirəm. Xia'dır deyəsən, Xia. Bu çok güzel kızıl güldü, çok tünd. Hem de yarım sarmaşıq demək olar. Mən bunu elə arkaya yönləndirmişəm. Bu bizim gigant alliumumuz. Bura mənim rozariumdur. Çox maraqlı sortlarım var. Gözləyə görək nə olur. Burada xenamelisi çətirləmişəm. Yenəkdiyimə görə, günəşə görə. Tam öyrəşənə qədər gərək gündən qoruyam. Bu da kassiyadır. Xenamelis fevraldan çiçəklidir. Bu da maya az qalıb. Maydır da demək olar ki. Klimatistlər. Bu mənim it burnularım deyim. Klimatistlərdə pompuşlar az qalıb. Bu proteusdur. Əməllicə butaları var. Bu da tün bardov olan adını bilmirəm. Bu da mənim İt burnu görün ne güzel şey açacak. Açanda mühteşem olacak. Çekeceğim. Bu cöke. Sevimli cöke. Asıl dolmalık yarpağları var. Bir defa pişirmişim. Spireyalar artık solur. Bunlar da yeni yarpağlar açıblar. Xırda yarpağ plüşlarım. İki sort da. Ve buldeniz mühteşemliği. Həqiqətən də çox möhtəşəmdir çiçəklər. Elə vanilya, frez, kartenziya kimi demək olar. Gözəlliyi ondan geri qalmır. Dəyər bu gözəlliyə. Ağırlığını saxlaya bilmir toplarının. Topları bu illər potiş olublar. Çünki yaxşı baxmışam onlara. Yaxşı abreska eləmişəm, yaxşı qidalandırmışam. Önündəki də deytsiyadır. Potuş, potuş. Bu da plüş iri var. Get burada. Ah, xırda çiçək yarım sarmaşıq var. Çox qəşəng olur. Burada karlik kızıl güllərdir. Bu da purple tiger'dır. Yenə brown. Sevimli brown. Sürətli çəkim. Bax, çox gedir. Jasmin hələ də çiçəkdir. Jasmin də uzun müddət. 2 aya yaxındır çiçəklidir. Jasminium mesni. Sevimli yasəmən. Zirinç. Bambuk nəsə saralır. Çünki yeri balacadır. Yerə də əkmək istəmirəm. Aqressiyasına görə yerə əkmək istəmirəm. Bu mən özüm çilikdən artırdığım, böyütdüyüm tuyadır. Görün nə boyda və nə gözəl olub. Bunu dəqiqləşdirmək lazımdır ki, bu list vinisadır, yoxsa nəsə başqa bir şeydir. Bu da, yenə burada bir daha buldenej və deytsiyə. İki yerdə də buldenejlə deytsiyə qonşudurlar. Biri solanda, o birisi açır. Bu mənim möhtəşəm mimozam. Burada bənövşələrdir, burada inşallah sarmaşan qızıl gül evə tırmaşanını çəkəcəm. Açanda asparagus, aloyələr. Bu mənim üç növdə jasminimdir çiçəklərinə tanış olaraq açanda. Bunlar samşitlərdir. Və, və, və. Pelargonlarım, bunlar mənim pelargoniyalarımdır. Niye böyle mutlunu görsen de ha? Böyle. Ben geçireyim. Aptenia şelalesi. Eve dırmaşıp tamam. Oleander, Gelasperma, Agava. Da. Japonya'da 9'dan açacak inşallah.
Santalina, sarı kızıl gül onun alıp altında. Bu da zivera boydu. Görün ne boyda olur. Golden bereskilet. Buradan bereskiletin çok maraqlı növüdü. Gətmişim gözümün qabağına ki bereskiletlerin arasında itmişdi. Mənim karboprotuslarım. Bunlar gün ışığına, gün orta ışığına çiçəklərini göstərirlər. Bu da bu gidi. Bu pretrum oldu deyəsən. Gravilat yox. Çünki həqiqətən gravilatın çiçəkləri də yarpağı da belə olmur. Amma qavrişdən gravilat paketindən onu cüzətmişdim. 3 il qabaq. Siz təsəvvür edin 3 ildir mən onun çiçəyini gözləyirəm. Gravilat kimi. Belə şeylər olur bağbanlıqda. Bu da bunun adını yadıma salaram. Yasəmənin bir növüdür. Yadımdan çıxıb indi Moskvadan gəlib. Çox xırdadır çiçəkləri, amma maraqlı ətri var. Bu mənim möhtəşəm variqat plüşüm. İki tərəfdən də arka tərəfə. Mən bu tərəfə günəş düşürəm. Həm də bu tərəfdə. Bu isə Viticella klimatisti. Sinyara Ariadda farzitsiya solu vardı. Bu da mənim kalistimum. Çiçək verəcək bu il mənə yox. Bunun çiçəyini gözləyirəm. Bu bizim lavandamız. Tuya. Akvilegia. Akvilegialar. Bu Dacia strawberry. Görək çiçəyi necə olacaq. Mənim sevimli gvazdikalarım. Bunların çox maraqlı rəngi var. Görək butası var. Açacaq inşallah. Deməli bağda bütün çiçəklərin ətri bir-birinə qarışıb. Əsasən yasəmən, jasmin. Sonra sarı irislərin çox maraqlı ətri var və çox tünd. Sarı kral irislərini də çəkərəm onları. Mənim yasəmənlərim. Elə vaxtda demək bir il iri çiçəkli olur və çox olur. Bu da Vegela. Mənim zirincimdir. Gün ışığı imkan vermir. Belə budamışam, belə qalır. Yasəmən, ən sevimli çiçəyim. Mənim şəkərlərim sizi. Siz necə də gözəlsiniz. Balıqlar nəsə gizləniblər. Amma sağdılar. Arada görsənirlər. Bu da bizim kral irisimiz. Çox gözəl ətri var. Çox. Bu da yine açacaq. Buradan bir daha keçməli olduq. Sarmaşan qızıl güllərin də ətri möhtəşəmdir. Onu sizə deyim, bu simpatiyanın ətri ətrinə heç nə çatmaz. Zərif çiçəkləri də çox xoşlayıram. Nə bilim, mənim xoşlamadığım bir çiçək varmı yəni? Mənim klumbam. Brunerralar. Floks şilavidni. Badan. Leriopa. Mənim Gypsy Queen klimatisim. Bu tərəf mənim laboratoriyamdır. Bağın bu hissəsi laboratoriya. Saymaq olar. Bu çox illi Vasilyok, Samşit. Burada da qırmızı Lagistremian toxumlarını səpmişəm, görək. Alstromerialar. Cənub çox isti olduğu üçün inanın ki, qartenziyalara yer tapa bilmirəm. Ən kölgə yerə gətirib əkmişəm. Burada kupena. Ay, ala, sənə heyran mən. O yolluq, sən nə şəkərsən. Yarpağı bir gözəllik, çiçəyi bir gözəllik. İlahi, yaratdığına şükürlər olsun. Bu da yeni incimdir mənim. Adını yazmışam bir yerə, tapmışdım.
Muhtemelen odur. Çok meraklı bir şeydi.